Şəhidlər Xiyabanı. Şəhərimizin ən yuxarı başında yerləşsə də, tarix tərəzimizdə olduğu göz onu həmişə aşağı çəkəcək. Ağırlığına görə. Ona görə ki, Şəhidlər Xiyabanı ruhların təkcə göyə bülənd olmadığı, həm də yerin təkinə keçərək vətənimizi çiyinlərində saxladığı məkandır. Şəhidlər Xiyabanı uzun müddət dağüstü park adlanardı. İndi ona böyük bir ağrı ilə dağ altıdır demək olar. Xalqın sinəsini çəkilmiş dağın altı kimi. 20 yanvar 1990-cı il, 30 il əvvəl, İnam və İman günümüz. Amma biz bu qısa video hekayətdə o vəhşət gecəsindən, qara və qırmızı rənglərin qan torpaq məhlulundan, hər bir mübarək şəhidimizdən, onların əli yalın halda Sovet hərb maşının altına necə böyük fədakarlıqla atılmasından yox, vətən və vətəndaş arasındakı ilahi ruh təmasından, bir istisna Azərbaycanlının tarixdəki həlledici rolundan bəhs eləyəcəyik. Sovet İttifaqı adlanan uçsuz-bucaqsız ölkədə hansısa bir qış günündə baş verən faciəli hadisənin birlik şəhadət kimi gerçək, əsl adını layiq ucalığa qaldırılmasından, onun sıradan bir küçə ixtişaşı kimi növbətçi aqibətdən xilas edilməsindən danışacağıq. Bəs necə oldu ki, 20 yanvar millətin şərəf tarixinə çevrildi? Şəhidlərin layiq olduğu möhtəşəm məqamı tarixə kim həkk etdi? Özü də bunu edən insan ölümün gözünün içinə dik baxaraq Azərbaycanın Moskvadakı nümayəndəliyinə qatilləri lənətləməyə gedəndə ixtiyarında milyonların açıq göstərməyə belə qorxduğu sevgidən başqa heç nə yox idi. O, 20 yanvarın ilk anından ömrünün sonuna qədər bu hadisənin əhəmiyyətini millətə bütün dəyəri ilə aşılayan, onun dürüst tarixi qiymətini verən, qədrini bilən ən ardıcıl Azərbaycanlı oldu. Unutmayaq, bura Moskvadır. Kreml rəhbərliyindən cəmi 15 dəqiqəlik məsafədə dünyanın 6'da birini tutan Sovet şovinizmini quruca varlığı ilə narahat edən, istefa versə də heç bir yüksək vəzifə daşımasa da təkcə Heydər Əliyev olduğuna görə qapqara həsəd selinin hədəfi olan Böyük Azərbaycanlı mətbuat konfransı keçirir. Qatilləri bir-bir göstərir. Ad və soyadla. Dinc Azərbaycanlıların üzərinə qəsb və qəssab niyyəti ilə gələn məzar və Gorbaçovları onların düz qulağının dibində, düz üzlərinə, düz gözlərin içinə məhkum eləyir. Я сейчас хотел бы остановиться на той трагедии, которая произошла в ночь с 19 на 20 января и продолжается по сей день. Здесь виноваты все. И руководители Армении, и руководители Нагорного Карабаха, и руководители Азербайджана, и, безусловно, высшее политическое руководство страны. Повторяю, я это категорически осуждаю, считаю это антигуманным, антидемократичным, противоправным актом, приведшим к tezolun последствиям. 20 yanvar qanlı epopeyasının statistik məzmunu qısaca belədir. Mikhail Gorbaçovun avantürist idarə üsulu Sovet İttifaqını idarə olunmaz hala gətirib. Ermənistan Azərbaycana qarşı ərazi iddiası ilə çıxış eləyir. Qarabağ erməniləri topxana meşələrində ağacları kəsəndə artıq Azərbaycanlılar baltanı öz boyunlarında hiss edirlər. Meydan hərəkatına start verilir. Xalqın həqarətlə Bambılı adlandırdığı birinci katib Vəzirovun istefası tələb olunur. Əgər dünənədək siyasi büronun üzvü güclü Heydər Əliyev erməni təxribatının qarşısını Kremlin özündə ala bilərdisə, artıq o burada yoxdur. Qarabağı Ermənistana birləşdirməyə var gücü ilə çalışan yüksək vəzifəli ermənilərin, Sovet İttifaqı prezidentinin köməkçisi Şahnazarov, Gorbaçovun müşavirləri Aqambekyan və Asipyan kimilərinin önü Heydər Əliyevin istifasından sonra tam açıqdır. Sovet rəhbərliyinə, onun yerli vassallarına yalın əllə etiraz edən qəzəbli xalq paytaxta giriş yollarında canlı divara çevrilib.
İranla sərhəddə bir sıra mühəndis texniki qurğuların dağıdılması isə Moskvaya əsas verir ki, Müsəlman Respublikası olan Azərbaycanda baş verənləri ikiyə bölünmüş xalqın bir-birinə qovuşmaq arzusunun rəmziliyi tək yox, İslam radikallarının əl işi kimi təqdim etsin və bununla da neçə müddətdir ki, məqsədi şəkildə təbliğ etdiyi Azərbaycanda İslamçılar hakimiyyəti ələ keçirmək istəyirdilər. Bu da nəticəsi deyə daha amansız addımlar atmaq üçün şərait hazırlasın. Никакого разговора о якобы желании создать какое-то фундаменталистское, да еще плюс шиитское приписывает, государство оторваться от Азербайджана не может быть принято во внимание. Это не соответствует действительности. Və təsadüfi deyil ki, 20 yanvar üsyanının yatırılmasından sonra Sovet rəhbərliyinin Bakıya ezam edilmiş təmsilçisi Yevgeni Primakov Hacı Allahşükür Paşazadəyə Azərbaycanda hakimiyyəti ələ almağı təklif etmişdi. Amma o zaman Hacı Allahşükür Paşazadə məsələnin içindəki provokasiyanı başa düşdüyündən Primakova rədd cavabı vermiş və bununla da Kremlin Bakının yastığının altına qoymaq istədiyi məkr silahını ifşa etmişdi. 1990-cı il yanvar Azərbaycan matəmgahı Şəhidlər Xiyabanından bütün ölkə idarə olunur. Xalqın ona qarşı etibarsız çıxan, ona atəş açan dövlətə daha ehtiyacı yoxdur. O öz dini liderinin Hacı Allahşükür Paşazadənin Şeyxülislamın rəhbərliyi ilə ən əziz övladlarını Allahın uca məqamına yola salır. Balalarımızın, canadamızı yere tapşılar. Yine tapşılar şehitler. Onların hayat, onlar bizim kalbimizde yaşıyorlar. Ondan sonra Allah'a ki bunu hiç kime bağışlamak olmaz. Allah da bunu bağışlamayacak. Qarbaçıma da bağışlamayacak. Hiç kime bağışlamayacak. 70 ildə ilk dəfədir ki, Azərbaycanın mənəvi ərazisi fiziki coğrafiyasından daha bütün və daha duyulandı. Bu coğrafiya, bu mənəvi ərazi dünyanın bütün ölkələrində yaşayan həssas Azərbaycanlıların ruhunu əhatə eləyir. Moskva isə dünyanın ən təzadlı şəhəridir. Azərbaycanlıların qanına susayanların qərarı da, bu qərara qarşı çıxan milli lider də Moskvadadır. Heydər Əliyev. Dinc insanların günahsız çıxan canı Heydər Əliyevin də canından nəsə aparır. Bakıda dinc insanların damarlarından küçələrə axan qan həm də Heydər Əliyevin damarlarından axır və bununla da onu şəhidlərlə qan qoxumuna çevirir. Və elə buna görə də bu böyük Azərbaycanlı sonadək sakitləşmədi. 20 yanvar şəhidlərinin ruhunun rahatlıq tapmasına hər gün, hər fürsətdə çalışdı. Heydər Əliyev bu dərdlə yaşadı. Yanvar onun fərdi taleyinin ilk ayına, 20 isə bu ayın ilk rəqəminə çevrildi. Başqaları üçün il yanvarın 1-dən başlasa da. 1991-ci il Naxçıvan Muxtar Respublikası Ali Məclis yeni sədr seçilmiş Heydər Əliyevin ilk çıxışlarındandır. O, tarixə imza atır. Təzə xəttdən qırmızı və qara rənglərlə böyük. 1990-cı il yanvar hadisələrinə siyasi qiymət verilməsi haqqında demək bizim sessiya məsələ müzakirə etsin. 1993-cü ildə dövlət böhranı ilə üzləşən hakimiyyət Heydər Əliyevi Naxçıvandan Bakıya dəvət edəndə də vətəndaş müharibəsini dayandırandan sonra böyük Azərbaycanlının ilk addımı 20 yanvar hadisələrinin gerçək qiymətini vermək oldu. Məhz onun qan yaddaşı, millət və dövlət lideri olaraq keçmişi və gələcəyini birləşdirən mənəvi bağ imkan verdi ki, 20 yanvar şəhidləri tarixin yuxarı başına yerləşdirilsinlər. 1990-cı il yanvarın 20-sində Bakıda törədilmiş faciəli hadisələr haqqında Azərbaycan Respublikası Milli Məclisinin qərarını demək olar ki, Heydər Əliyev öz əlləri ilə yazdı. Bu böyük Azərbaycanlı 20 yanvar səhifəsini tələsik qapanmaq istəyənlərə hiddətlənir. Bu qanı tarix toz torpağının içində batırmaq istəyənlərə məhkum eləyir. Heydər Əliyev keçmiş Sovet rəhbərliyinin, onun Azərbaycandakı təmsilçilərinin məsuliyyətini xatırladır. Eyni zamanda 1992-ci ildə hakimiyyətə gələn, əslində o qanlı hadisələrin dürüst qiymətini verməkdə maraqlı olmalı qüvvələrin əfəlliyinə, səhlənkarlığına qəzəblənir. Artıq 92-ci ildə həmin qüvvələr hakimiyyətə gəldi. Və 93-cü ilin yanvar ayında 20 yanvar faciəsinin 3-cü il dönümüydü.
Bəs bu məsələ niyə qaldırılmadı? Bəs nə üçün buna toxunulmadı? Nə üçün bu məsələ unuduldu? Bu məsələni unutmaq olmaz. Nə üçün bu məsələ unuduldu? Şəhid qanının analizi. Bu qan təhlili vətəndaşın nə qədər vətəndaş, dövlətin nə qədər dövlət olduğunu üzə çıxarır. Şəhidlərdə qan qrupu olmur. Orada hamının qanı bir-birinə düşür. Şəhadət mədəniyyəti insanları bir-bir vasitəsilə gələcəyə, əbədiyyətə bağlayır. Şəhidlərin qanı yerdə qalmayacaq, dedi Heydər Əliyev və onu yerdən qaldırdı. Bugün o qan Azərbaycan bayrağının rənglərindən biridir. Prezident İlham Əliyev o bayrağa doğru, o qanın hüzuruna doğru addımlayır. 30 il əvvəl olduğu kimi. Lap Moskvada, Heydər Əliyevin yanında ən yaxın, etibarlı silahdaşı tək addımladığı kimi. 30 il əvvəl İlham Əliyev də Heydər Əliyev kimi ölümündən qorxmadan Kremlə meydan oxumuşdu. İlham Əliyev Heydər Əliyevdən şəhidliyə və şəhadətə müqəddəscəsinə yanaşmaq, onu qorumaq, Bakının ən uca yerini Azərbaycanın ən uca yerinə çevirməyi də ulu mükəlləfiyyət kimi əxs elədi. Şəhidlik və şəhadətə sayğı İlham Əliyevdən ötürü sadəcə bir ruh, bir mənəviyyat ehtiramı deyil. Prezident 20 yanvar şəhidlərinin ruhunu Azərbaycanın ərazi bütövlüyü uğrunda fəda olmuşların təməli kimi Qarabağ üçün şəhidliyimizin bünövrəsi tək qəbul edir. Ona görə də onun şəhidlərə ehtiramı bütövdür. O, Azərbaycanın ərazi bütövlüyünü qoruyarkən şəhid olmuş vətəndaşlarımızın varislərinə, yaxınlarına ehtiram göstərəndə həm də 20 yanvar şəhadəti qarşısında baş əymiş olur. İlk növbədə sizə öz dərin hörmətimi ifadə etmək istəyirəm. Sizin yaxınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş, şəhidlik zirvəsinə yüksəlmişdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. 90-cı illərin əvvəllərində Ermənistanın işğalçılıq siyasəti nəticəsində torpaqlarımız işğal altına düşmüş. 1 milyondan çox soydaşımız qaçqın, məcburi köçkün vəziyyətdə düşmüşdür. Biz minlərlə şəhid verdik, 10 minlərlə insan yaralandı, əlim oldu. O vaxt Azərbaycanda hakimiyyətsizlik dövrü. Bizim məğlubiyyətimizin əsas səbəbi ondaydı ki, o vaxt Azərbaycanda güclü lider yox idi. Müxtəlif qruplaşmalar hakimiyyət uğrunda mübarizə aparırdılar. Bir-birinə qarşı təhribat edirdilər və Ermənistan bundan istifadə edib torpaqlarımızın bir hissəsini zəbt etmişdir. Tam qətiyyətlə deyə bilərəm, mən bunu dəfələrlə demişəm, əgər o vaxt Heydər Əliyev Azərbaycanın rəhbəri olsaydı, heç vaxt torpaqlarımız işğal altına düşməzdi. 90-cı illərin əvvəllərində AXC Müsavat cütlüyünün xəyanətkar fəaliyyəti nəticəsində xalqımız böyük faciə ilə üz-üzə qalmışdır. Bu bir irsdir. Ölkənin birinci xanımı, birinci vitse-prezident Mehriban Əliyeva da şəhidlərin ruhunu öz canında duyur. Yürür yeri kimi istinad edir. Bugün bizim qəhrəman döyüşçülərimiz vətən qarşısında müqəddəs borcunu şərəflə yerinə yetirir. Bugünlər bütün xalqımız həm qələbə sevinci, qələbə duyğusu, eyni zamanda kədər içində yaşayır. Əziz analar, mən bir ana kimi sizin qarşınızda baş əyirəm. Siz elə evladlar böyütmüşsünüz ki, bugün bütün xalq onlarla fəxr edir. Vətən naminə dünyanın ən böyük sərvəti olan ömrünü qurban vermiş hər bir evladımız Azərbaycanın tarixində qəhrəman kimi yaşayacaq. Beləliklə, ata dövlət, ana vətən kimi övlad yurdun da etibarına güvənirik. Əsgərlik döyüşə hazırdır. Bu artıq varisliyin təbiəti, nəslin mənəvi öhdəliyi, irsi ləyaqətdir.
İlham Əliyev Heydər Əliyevdən şəhidliyə və şəhadətə müqəddəscəsinə yanaşmaq, onları qorumaq, Bakının ən uca yerini Azərbaycanın ən uca nöqtəsinə çevirməyi də ulu mükəlləfiyyət kimi əxz etdi. Hər il yanvarın 20-sində millətin özünə məxsus referendumu olur. Bu referendumda hər il növbəti il üçün təkcə əllərlə, əməllərlə yox, elə addımlarla da səs veririk. Və beləcə millətimiz ildə 2 dəfə referenduma çıxır. Bir referendum yanvarın 20-sinə, o biri isə dekabrın 12-sinə düşür. Birinci referendumda xalq şəhidlərin önündən keçir. İkinci referendumda Heydər Əliyevin anım günü onun ruhu qarşısından. Çünki Azərbaycan vətəndaşlarının həm şəhidlərin huzurunda, həm də Heydər Əliyevin ruhu qarşısında məsuliyyəti var. Bütün dünənlər nə vaxtsa bugün olmuş sabahlardır. Dünən həmişə yanımızda və yadımızda olmalıdır. Unutmamalıyıq. Çünki o zaman insanları küçələrə çıxaran, tankların, zirehli maşınların tırtıları altına dəvət eləyən məhəlli liderlərin bir qrupu bugün də aramızdadır. Amma o zaman hədəf Sovet imperiyasını devirmək, o müxalifətin dağıdıcı mahiyyəti anlaşılan idisə, bugün hədəfdə artıq Sovet İttifaqı deyil, doğma, müstəqil Azərbaycan dövlətimizdir.